Balakəndə polis əməliyyat keçirdi, narkotacir saxlanıldı. Rayonun Mahmalar kənd sakini əvvəllər məhkum olmuş 57 yaşlı Bəxtiyar Kərimov saxlanılıb. Şəxsi axtarış aparılan zaman ondan 9 ədəd bükümdə 13 qramdan artıq narkotik vasitə olan heroin və 3 ədəd bükümdə psixotrop maddə metamfetamin aşkar edilərək götürülüb. Balakənd Zəkatal Trası evimizin qabağından rayon istiqamətində gedərkən salafan torbada bükülü nəsə gördüm, götürdüm. Qeyri-adi göründüyündən evə apardım. Sonra yoxlana gördüm ki, narkotik vasitəsidir. Saxladım. Özüm də istifadə edən idim. Keçirilmiş əməliyyat tədbirlərinin davamı olaraq onun yaşadığı evə də baxış keçirilib. Oradan selofan torbada 50 qrama yaxın heroin, elektron tərəzi və qurudulmuş marixuan aşkar edilərək maddi sübut kimi götürülüb. Qeyd edilməlidir ki, Kərimov Bəxtiyar Nəcəfoğlu əvvəllər də Azərbaycan Respublikasının Cinayət Məcəlləsinin müxtəlif maddələri ilə dəfələrlə məhkum olunmuş və hal-hazırda Zaqatala rayon məhkəməsində onun Azərbaycan Respublikasının Cinayət Məcəlləsinin 234.1-ci maddəsi ilə təqsirləndirilməsinə dair cinayət işi üzrə məhkəmə baxışı davam etdirilir. Faktla bağlı Balakən rayon polis şöbəsində araşdırma aparılır.